Naxçıvan Dövlət Universitetinin müəllimləri üçün artıq 4 aydır davam edən beynəlxalq layihə üzrə təlimlər yekunlaşıb. Layihə British Council, BP və Naxçıvan Dövlət Universitetinin birgə əməkdaşlığı çərçivəsində reallaşıb. British Council və Naxçıvan Dövlət Universitetinin ingilis dili müəllimləri birgə layihədə oldular. Layihənin məqsədi ingilis dili müəllimlərinin ingilis dili bacarıqlarını artırmaq, onların ömür boyu öyrənmək kimi fikirlərini həyata keçirmək idi. Layihədə tək ingilis dili müəllimləri deyil, ingilis dili ixtisaslarını tələbələrə tədris edən digər ixtisas müəllimləri də iştirak edirdi. Naxçıvan Dövlət Universitetinin müəllimləri layihədə çox böyük bacarıq göstərdilər. Təlimlərdə universitetin ingilis dili müəllimləri və tədrisi ingilis dilində olan ixtisaslarda dərs deyən müəllimlər iştirak ediblər. 16 oktyabr 2024-cü il tarixdə APTIS dediyimiz təlimin ilkin diaqnostik testi keçirilmişdi Naxçıvan Dövlət Universitetində Britaniya Şurası İmtahan Mərkəzi tərəfindən. Daha sonra isə diaqnostik testdə qiymətləndirilən 39 müəllim üçün Britaniya Şurasının təlimçiləri vasitəsilə üz-üzə Naxçıvan Dövlət Universitetində bir günlük workshop təşkil edilmişdi və həmin workshopda ümumi təlim haqqında ilkin məlumatlar, giriş məlumatları verilmiş. Daha sonra 4 qrupa müəllimlər, 39 müəllimimiz 4 qrupa bölünərək onlayn şəkildə 4 ay davam edən 120 saatlıq təlimə cəlb olunmuşdular. Proqrama uyğun olaraq müəllimlərin ingilis dili nəzəri bilikləri və tədris bacarıqları təkmilləşdirilib. 13-14 mart tarixlərində Naxçıvan Dövlət Universitetinin IELTS mərkəzində yekun APTIS imtahanı keçirilib, iştirakçı müəllimlərin ingilis dili biliyi qiymətləndirilib. Yekunda isə layihəni uğurla başa vuran müəllimlərə sertifikat təqdim ediləcək. Bu gün Naxçıvan Dövlət Universitetində keçirilən APTIS imtahanında iştirak etmişəm. İmtahan çox şəffaf keçirildi və əminəm ki, beynəlxalq standartlara uyğun idi. Bu imtahan keçirilməmişdən bir neçə ay qabaq diaqnostik qiymətləndirmədə iştirak etdik. Bu sayədə müəllimlərimiz Naxçıvan Muxtar Respublikasının xaricinə çıxmadan bir çox sertifikatlar ala bilir, təlimlərdə iştirak edirlər. İmtahanda bizdən 4 bacarıq və bundan əlavə olaraq qrammatika və lüğət üzərindən bacarıqlarımız yoxlanıldı. Kifayət Mahmudova, Fəxriyə Səyyadova, Musa Süleymanov, NDU xəbər.